yaşım geldi. Hey hey! Mirza Rəşbər Sabir uşaq və buz. Dərsə gələn bir uşaq çıxdı buz üstə qoca. Düşdü birdən-birə, düşdü öz üstə yerə. Uşaq durub neynədi? Buza belə söylədi. Sən nə yamansan, buz? Adam yıxansan. Ya, az qal ömrün sənin, yaz qal gələr artar qəmin. Ərib suya dönərsən, axıb çaya gedərsən. Vətən məni yetişdirib yerlərə yolladı. Bəhtən. Vətən məni yetişdirib bu yerlərə yolladı. Sonrası bu torpağa qurban deyib Allaha ismarladı. Boş oturma, çalış dedi, xidmət elə vətən. Südüm sənə halal olsun, baş əysən düşmənə. Şirəli, hey ma Şirəli, hey! Azərbaycan əskəri, dönməz yeri, hey! Dönməz yeri, hey! Azərbaycan əskəri, marş! İrəli, marş irəli, hey! Azərbaycan əskəri. Hə, sonra o psi yəndə öyrətin. Öyrətindən sonra oxuyar. Dodaqları qıpqırmızı olub soyuqda. Açmışam. Şəkər bura vermə. Nə verim? Öş Novruz bayramı deyil bu. Şəkər bura istəyirsən. Şəkər buram var. Şəkər buranı taxdım. Görürsən də görürsən. Qalacaqdır. Sən deyirsən. Qoxdur sən bəs fənəkdir. Sənə söyləyərlər. Su var burada. Nə deyilirlər? Nə var? Su. Heç nə eləyə bilməz su var deyə. Yox. Qəfəsdə vəziyib. Haa. Bəs ora nə yazılıb? Yərər. Ora. Bura deyil, yazılıb ki, heyvanları hissətləyin və yemləməyin. Bəs deyilən qırmızı kitab yazılıb. Əlifdəki nədir? Konfet. Kim verib? Şərişin sumkasından oğurlar. Oğuramsa. Bir şey də oğurama. Götür, veriblər. Özü görüb, yəni icazə verdi. Bəs onlar nədir? Nədə? Onlar şirlər. Bəs sən deyirdin, saçda olur şir. Atma ha. Bu tərəfə dur da, bəs üzvü görmürəm axı. Bəs deyirdin, şir saçda olur. Hı? Qocaları. Qocaları saçda olur. Qocalanda saçlarına uzanır. Hı? Saçları var ki, olan. Yoxdur da, mən də ona görə soruşam. Kəsiblər? Nə bilim, sən deyirdin ki, saçda olur şirlər. Əlivi salma ağzı var, dedi, əlivi salma, vəy. Türmədir bura. Hə, onlar o, pis iş görür burada, tutub salıblar türməyə. Çöy, bəsdir. Görürsən, o şir nəsə gəzir orada, nəsə axtarır. İstənif. Yəsən, mən bunları demirdim. Sən bunları demirdin, bəs hansıları deyirdin? Hı? Eləmədə, bəs qorxub qaçırdın. Orada yoxdur da elə. Sağ ol, elə maçı öpüş göndər, söndürürəm kameranı. Ad günün mübarək. Oxuyun dayma. Ad günün mübarək. Ad günün mübarək. Bunlar kəndi oxu da. Oxu bən siz yəni gözlük onlar. Artıq tutun. Şey diyəndir.
Bize mi oku? Tutma, ona bırak ya. Hayır, tutma telefonu.
Gülüm, bittiyse karşılığını da bilmez. Hep buradaki şey. Yavaş yavaş. Ama başlamadım. Ay Allah'ım. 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 Ay Allah'ım